Salamu alaykum. Əziz müsəlmanlar, hər bir insanın fitrətində insanların sevgisini, hörmətini qazanmaq istəyi var. Lakin əsas olan odur ki, səni Allah sevsin. Çünki insanların sevgisi, hörməti dəyişkəndir. Bu məsələdə Allah elçisi sallallahu alayhi və sallamın sünnəsində yol göstərən bir hədis var. Zəhl ibn Sa'd radiyallahu an daravat olunur ki, bir kişi Allah elçisi sallallahu alayhi və sallamın yanına gəlir və ona belə deyir: Ey Allahın elçisi Mənə elə bir əməl öyrət ki, onu etdiyim zaman həm Allah məni sefsin, həm də insanlar sefsin. Allahın elçisi sallallahu alayhi ve sellem buyurur. Dünyaya göz dikmə, Allah sən səfsin. İnsanların əlində olana göz dikmə ki, insanlar sən səfsin. Hədisi İbn Macə səhih isnadla rivayet etmişdir. Əziz müsəlmanlar, doğrudan da belədir. Əgər insanlardan bir şey istəsən, onlar qəzəblənərlər. Lakin Allah yeganə varlıqdır ki, ondan istəmədikdə, ona dua etmədikdə o qəzəblənər. Əgər Allah səninlədirsə, sənin hər şeyin var. Əgər Allahdan uzaq düşmüsənsə, demək ki, sən hər şeyini itirmisən.